Heyvandarlıq və quşçuluq sahəsində antibiotiklərdən təkcə infeksion xəstəliklərin müalicəsi və profilaktikası üçün deyil, həm də heyvanların yemlənməsi və kökəldilməsi məqsədilə istifadə olunur. Bəs antibiotiklərdən geniş istifadə fəsadlara səbəb ola bilərmi? Heyvanlara antibiotiklərin tətbiq edildikdən sonra antibiotiklərin orqanizmdən çıxma müddəti gözlənilmədən həmin heyvanların kəsimə göndərilməsidir. Bununla yanaşı isə antibiotiklərdən təlimata uyğun istifadə edilməməsi, yəni düzgün istifadə müddətinin seçilməməsi, doza həddinin düzgün təyin edilməməsi də məhz heyvan məşəli qida məhsullarında nəticə olaraq antibiotiklərin qalıq şəklində toplanmasına gətirib çıxara bilər. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisi Çiçək Süleymanova bildirir ki, tərkibində uzun müddətli antibiotikdən istifadə olunmuş heyvan mənşəli qidalardan istifadə insan orqanizminə ciddi şəkildə təsir edə bilər. Uzun müddət tərkibində antibiotik qalıntılarına rast gəlinən heyvan mənşəli qida məhsulları ilə qidalanmaq insan orqanizmində normal bağırsaq mikroflorasının pozulmasına, disbakteriyozun inkişaf etməsinə gətirib çıxara bilər. Antibiotiklərin davamlı olaraq istifadəsi zamanı heyvan və insan orqanizmində müxtəlif formalı allergiyalar, o cümlədən hiperhəssaslıq yarana bilər. Bu kimi halların yaranmaması üçün diqqətli olmalı, antibiotiklərdən kör təbii şəkildə istifadə edilməməlidir.